Sadakat. Tahtaları aldı. İksin bu ceksin hoca. Sumak sun bu ya baba. Sumak sun. Çek birinde dala. Onun üstündekini çek. Onun üstündekini çek. Ay bu iş yok. Hoş ayı bu ceketten şey diyor. Abi çeke falan. Cemaat emani ol. Bekir beni. Götürün yakına gel. Ha uşağım uşağım şu diyor. Götürün döşeni oraya koyun döşeni. Yok yok yok. Getir getir getir. Getir aşağı tamam. Sağ olun. Yok. Sadakat bilenci. Sadakat he. Biraz dik koy. Sadakat biraz dik koy kardeş. Yakşı. Sen çık kardeş. Sen çık. Orada kömelin üstünde ha. Kömelin üstünde ha. Çıksan çık çık çık. Sıfansın çık. Araya bir yere koy. Baş taraftan koyarsan kaçandan sonra darıkma. Ali ibn Musa, Muhammed ibn Ali, Ali ibn Muhammed, ve Hasan ibn Ali, قائم الهجة 100 سنة بعد الله المؤمنين، أعجز الله على الخلق جميعا إمام، زفر الصادق إمام، موسى الصادق إمام، علي رضا إمام، محمد جواد إمام، علي الحادي إمام. اللهم صل على محمد وعلى محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله وسلم والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم فكل شيء نفسنا فيه إمام المبين واضرب لهم مثلا أصحاب القرية كم منا عذاب أليم قال طائركم معكم أئن ذكرتم بل أنتم قوم مسرفون فزار لي ربي وجعلني من المكرمين فما أنزلنا إلى قومه من بعده من جند من السماء وما كنا مرسلين إن كانت إلا شيئا يا ترحمنا حملنا ذريتهم في الفلك المشحون فخلقنا لهم من مثله ما يركبون وإن نشأ نوركم فلا صريخ خلفكم لعلكم ترحمون وما تأتيهم من آية من آيات ربهم بسم الله الرحمن الرحيم Azerbaycan medeniyetine, Azerbaycan ince sənətinə, Azerbaycan teatr sənətinə böyük itkimiz bilib. Bir incimizlə belə itirdik. Azerbaycan teatr sevərləri Azər Müzeyevi çox yaxşı tanıyırlar. Azərlə mən 40 ildən çox çıxıb dostluq eləmişəm. Səhnə dostum olub, çiyin-çiyinə səhnədə tamaşalar oynamışıq. Azərlə ali təhsil də bir devirdə almışdıq. Və gənc tamaşaçılar teatrına eyni gündə gəlmiş. İndi kimi yadımdadır, 1974-cü il avqust ayında bizi teatra 25 avqustda əmrimiz verildi. O vaxtı Azər Müzeyev, Qasım Qurbanova, Vahid Əliyev və başqa bir deməli, kursun tələbələri gənc tamaşaçılar teatrına göndərilmişdi. Və mən də başqa fakültədən gəlmişdim və biz o vaxtdan dostluğa başladıq. Bütün Azərbaycanı
gəzmişəm Azər Mirzəyevini. Azər Mirzəyev çox bacarıqlı bir aktyor idi. Azər Mirzəyev tamaşaçını məftun eləyə biləcək dərəcədə istedada qabiliyyətə malik idi. Azər Mirzəyevin gözəl nitq mədəniyyəti vardı, gözəl danışığı vardı. Və məhz onu deyə bilərəm ki, ulu öndərimizin devrində, yəni Respublikaya rəhbərliyə eləyən devrdə Heydər Əliyevin bütün tədbirlərini Azər Mirzəyev aparardı. Gülşən Qurbanova ilə şəxsən başqa ölkələrin prezidentləri gələndə Azər Mirzəyev o gecənin aparıcısı olardı və mən yadımdadır ki, Azərin də dilindən eşitmişdim və o tədbirlərdə olan insanlar da həmişə söyləyirdilər ki, Heydər Əliyev üzünü tutub o gələn qonağın qarşısında prezidentə deyib ki, sizdə belə aparıcı varmı? Çox heyif, çox heyif. Azər böyük istedad, böyük insan, böyük aktyor, gözəl dostumuzu itirdik. Allah ona rəhmət eləsin. Mən düşünürəm ki, Azər cənnətlik bir insandır. Onun yeri cənnət olsun. Çox sağ olun. Buyurun. İlk növbədə Azərbaycan mədəniyyətinin incəsənətinə ağır itki üçün. Azər Mirzəyev uzun illər sənətdəydi. Biz uzun illər Azər Mirzəyevlə eyni teatrda çalışmışıq. Zarafatları, Sabadı, Biliyi, teatrı münasibət, işə münasibət, tüm bunlar hər biri gözümüzün qabağındadır. Biz dünən də onun yanındaydı, saat arası 12-1'e qədər yanındaydı. Saat 3'də dünyasını dəyişdi. Bütün dünyasını dəyişən sənətkarlarımıza Allahdan rəhmət edirik. Azərbaycan mədəniyyətinin başı sağ olsun. Azərbaycan teatr tarixinə, incəsənətinə öz adını layiqincə yazdı. Azər Mirzəyev, Allah rəhmət eləsin. Azər Mirzəyev 25 ildən artıq bir müddət biz bərabər çalışmışıq. Azərbaycan Dövlət Gənclər Teatrında. Mən Azər Mirzəyevi lap tələbəlik dövründən tanıyırdım. Əslində mənim universitetdə təhsil almağım, universitetə hazırlaşmağım Azər Mirzəyev vasitəsilə baş tutmuşdur. Yəni mənim sənət, belə deyək, ilk sənət müəllimim, mənim universitetdəki imtahan müəllimim, ilk hazırlıq prosesinin Azər Mirzəyev həyata keçirilmişdi və daha sonralar biz bir kollektivdə çalışdıq və uzun müddət biz bərabər tamaşalarda, rayonlarda, qastrollarda müxtəlif tədbirlərdə iştirak elədik. Gözəl insan idi, istedadlı aktyor idi. Həm aktyor kimi istedadlı idi, həm çox gözəl qələmi var idi, yazmaq bacarığı var idi. O vaxtı ilə Azərbaycan televiziyasının tələbə gənclər verilişlərinin demək olar ki, əksəriyyətinin müəllifi Azər Mirzəyev idi. Həm özü aparıcı kimi, həm də o verilişlərin senar müəllifi kimi çıxış edirdi. Eyni zamanda çox xarakterik obrazlar, böyük məharətlər yaradırdı. Teatrın, bizim Kənd Dövlət Gənc Tamaşaçılar Teatrının səhnəsində. Son illəri bir müddət Mədəniyyət Turizm Nazirliyində çalışdı. Daha sonra Akademik Milli Dram Teatrına direktor müavini olaraq təyinat aldı və daha sonraki illərdə o xəstəlik, yəni gözlənilməyən xəstəlik və sondakı, Allah rəhmət eləsin, mən çox əminəm ki, Azər Mirzəyevin əziz xatirəsi bizim onu tanıyanların, onu sevənlərin, Azərbaycan tamaşaçılarının və onun çalışdığı kollektivlərin, kollektivcilərin xatirəsini daim yaşayacaq. Allah rəhmət eləsin. Allah hamımızdan razı olsun. Allah özü bərəkətli eləsin. Allah sizi 50-dən, o balıqdan, cəmatlıqdan əsir eləməsin. Amin. Həsən müəllim. Sənə də minnətdarlığımızı bildiririk sizə. Çox böyük zəhmət çəkmişsiniz. Zəhmətinizi halal eləyin. Allah qəbrin nurla doldursun. Hörmətli mərasim iştirakçıları. Bugün bugün gözəl bir insanı, şəxsiyyətin, Azərbaycanın dram sənətinin, teatr sənətinin inkişafında xüsusi yeri olan, aktyorluqda xüsusilə fərqlənən Azərbaycanın əməkdar artisti Azər Mirzəyevin dəfn mərasimində. Bəli.
Birinci növbədə Allahdan ona qəni qəni rəhmət diləyin. Allah ona rəhmət eləsin. Onu istəyənlərin, iş yoldaşlarının, qohum qardaşlarının əziyyət çəkib bura gələnlərin hamısına başsağlığı veririk. Allahdan ona qəni qəni rəhmət diləyirik. Amin. Azər müəllimin atası Əlbaba müəllim, Allah ona da rəhmət eləsin. Allah rəhmət eləsin. Zərdəb rayonunda anadan olmağına baxmayaraq, təyinatla Sabirabad rayonuna gəlib. Onun bütün həyat fəaliyyəti, gəncliyi Sabirabad rayonunda keçib. Səmədurun adına məktəbdə dil ədəbiyyat müəllimi olub. Özlə mübağiləsiz deyirəm ki, çox gözəl ixtisasını bilən Azərbaycan qramatikasının tədrisində, təbliğində özünə məxsus yeri olan bir müəllim olub. Onun yaxşı işinə görə təhsil şöbəsinə, indiki təhsil şöbəsi o işləyəndə xalmarif şöbəsiydi. Ora metodist vəzifəsini rəli çəkilib, yenə dil ədəbiyyat sahəsi üzrə ömrün axırına qədər orada metodist vəzifəsində fəaliyyət göstərir. Allaha, imama, peyqəmbərə bağlı adam olduğuna görə 8-ci imamımız İmam Rıza xanı Məşəd şəhərində onu deməli, ziyarət edib və Məşədi adına da layiq görülüb, bugün də başdaşın üstündə Məşədi Əlbaba müəllimin adı yazılıb. Azər müəllimi tanıyanların hamısı onun, o necə deyərlər, onun aktyorluğun, toy mərasimlərində, sonra yoldaşları buradadır, müxtəlif dram tamaşalarında həmişə öz sabirabadlılığını bildirir. Bəli. Sadəcə olaraq bir cümlə sözü ilə də o rayona bağlılığını bildirirdi, onun ilə də bilirlərdi ki, bu sabirabadın yetişdirməsidir. Azər müəllimin haqqında nə qədər desən danışmaq olar, nə qədər danışdığı yenə azı, havanın istiliyin, gələn qonaqların çoxluğun, aktyor yoldaşlarını burada nəzərə alıb, mən bütün Sabirabadın əhalisi adından, ziyalılar adından, necə deyərlər, sənətsevərlər adından, teatra bağlı olan adamlar adından Allahdan qəni qəni rəhmət diləyirik, Allah rəhmət olsun deyirik. Və bütün qohumlarına səbir ata edirik. Bu günləri görürsünüz, əziz gündür. Əziz gündə əhiyə. Allah rəhmət eləsin, atası da orucu da rəhmətə gedib. Bax, görün də atası da, indi 5 gün, 3 gün fərqi var. 26-2006, 15-i iyun, 11-i iyun. Demək istəyirəm ki, bunların hamısı tarixdir, yadda qalan rəqəmlərdir. Allah rəhmət eləsin. Allah səbir versin. Yaşın müəllim, nə sözünüz var, buyursunlar. Biz belə hesab edirik ki, onun dostları, Azərbaycan mədəniyyəti, Azərbaycan teatr sənəti böyük bir incimizi itirdi. Böyük bir incimiz əlimizdən itirdi. Azər çox yaxşı aktyor idi, Azər çox yaxşı dost idi, Azər çox yaxşı ailə başçısı idi. Azərlə mən 40 ildən çox səhnələrdə, Azərbaycan səhnəsində rollar oynamışam. Azərbaycanın bütün bölgələrini gəzmişik. Azəri o qədər çox istəyirdilər. Azəri hər rayonda, hər bölgədə öz yerləri hesab edirdilər. İstər Sabirabadda, istər biz Şəmkirdə olmuşuq. Azərbaycanın digər bölgələrində hər yer onu doğma bir balası kimi, doğma bir o yerin yetişdirməsi kimi, o yerin ziyalısı kimi qəbul edirdi. Azər Allah tərəfindən sevilən bir insan idi. Azərə Allah Taala gözəl istedad vermişdi. Azərin gözəl nitq mədəniyyəti vardı, gözəl danışığı vardı. Əgər yadınızdadırsa, ulu öndərimiz Heydər Əliyevin vaxtında Azər həmişə bütün tədbirlərin aparıcısı olardı. Mənim belə elə o qədər gözəl yadımdadır ki, başqa ölkələrdən prezidentlər gələrdi və Azər o ölkənin gələn prezidentin dilində salamlayırdı onları. Heydər Əliyev qayıdıb o prezidentə deyib, sizdə belə aparıcı varmı? Yəni, sözümü yenə ora gətirirəm ki, Azər belə bir inci idi, qiymətli bir incimizi istəyirdik. Mən dinə o qədər də, yəni o, namazı ilə, zadı ilə, xəstəliyi ilə bağlı çox rəayət edə bilməsəm də, ürəkdə həmişə Allahımı çox sevmişəm və bilirəm ki, Allahım onu cənnət deyiləcək, onun yeri cənnət. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Yasin müəllim qeyd elədi, həqiqətən bu gün Azərbaycan teatr mədəniyyətinə böyük bir itkidir. Azər Mirzəyev nəinki doğulduğu, boya başa çatdığı Sabirabad rayonunun, Zərdabın, İlişdirin, o bütövlükdə Azərbaycan tamaşaçısının sevimlisiydi. Dəyərli bir insan kimi, istedadlı bir aktyor kimi, gözəl dost kimi. Bilirsiniz, talib elə qismət edib ki, bugün
mənim İncəsənət Universitetinə qəbul olunmağımın səbəbkarı, yəni məni sənət imtihanına hazırlayan məhz Azər Mirzəyev olub. Demək olar ki, mənim sənətdə ilk müəllimim sənətin əlifbasını mənə Azər Mirzəyev öyrədib. O zaman Azər Mirzəyev tələbə idi İncəsənət Universitetində. Mən o universitetə qəbul olmaq istəyən bir abituriyent idim. Bizim ondan əvvəl də bizim münasibətlərimiz var idi, qohumluq münasibətlərimiz vardı və mən bir qohum olaraq, bir tanınmış aktyor olaraq, tələbə ikən artıq Azər çox tanınmış bir aparıcı idi, aktyor idi və mənim universitetdə imtihan verib qəbul olmağımın səbəbkarı məhz bu rəhmətlik Azər Mirzəyev idi. Sonra talib belə gətirdi ki, biz bərabər bir teatrda çalışdıq. 25 ildən yuxarı biz Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında çalışdıq və mən teatra gələndə artıq Azər çox məşhur, sevilən, tanınmış bir mən sənətkardı deyərdim. Gənc aktyor yox, sənətkar idi. Yasin Qarayev, Gülşən Qurbanova, Ağaxan Salmanlı, Tariyel Qasımov, Azər Mirzəyev. Bax, bu insanların öz tamaşaçıları var idi. Bütün Azərbaycanın, Respublikanın rayonlarını qarış-qarış gəzirdik və mən orada görürdüm ki, Azərə necə münasibət var, Yasinə necə münasibət var, Gülşənə necə münasibət var. Və bütün bu işlərin, bu təşkilat işlərin başında həmişə Azər dururdu. Azər istedadlı aktyor olmaqla bərabər, Azər çox peşəkar bir jurnalist idi. Gözəl qələm sahibi idi. Xatırınızdadırsa, o zaman Sovet dönəmində bizim bir dövlət kanalımız var idi. Orada əsasən tələbə gənclərinin həyatından bəhs edən verilişlər tez-tez, ayda bir yaxa, iki dəfə gedirdi. Bütün o verilişlərin həm senari müəllifi, həm aparıcısı Azər Mirzəyev idi və hələ tələbə ikən artıq o çox bayaq dediyim ki, məşhur aktyor idi. Onun dostluğa, yoldaşlığa münasibəti günlərlə danışsan qutarmaz. Onun söhbətləri, onun düzdü məzəli zarafatları, qastrol zamanı bilirsiniz, çətinliyi olur, problemlər çıxır. O vəziyyətdən çıxmaq. Mən şəxsən Azərdən çox şeylər öyrənmişəm. Həm həyatda yaşamağı, həm çətinlikləri sinə gəlməyi, həm sənətdə müəyyən məsələlərdə obraz üzərində işləyərkən, teatrın bu və digər məsələlərinin həlli ilə bağlı Azərdən çox şey öyrənmişəm. Və Azər son iş yeri Akademik Milli Dram Teatrı olmasına baxmayaraq, biz onu həmişə öz kollektivimizin, Dövlət Gənc Tamaşaçılar Teatrının kollektivinin üzvü hesab etmişik. Bugün səhər sübh tezdən biz bu xəbəri eşidəndə, biz inanın ki, bütün kollektiv səhər biz bura hazırlaşanda qadınlar, xüsusən qadınlar, indi Azərin dostluq, yoldaşlıq elədiyi bir neçə sənətçimiz, biri xəstəxanadadır, biri evdə xəstədir. Çox istəyirlər bura gəlsinlər, amma alınmadı. Allah rəhmət eləsin Azər qardaşımıza, Allah onun yaxınlarına səbir versin. Mən elə inanıram, mən buna tam inanıram ki, nə qədər ki Azərbaycan teatrı var, nə qədər ki teatr sənəti var, bu cür sənətkarlar, xüsusən Azər Mirzəyev kimi sənətkar, onu tanıyanların, onu sevənlərin, onun tamaşaçılarının və çalışdığı kollektivlərin daim xatirəsində qalacaqdır. Bir daha Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Hava istəyir. Fatiha verim, dağılışıb gedəyim inşallah. Allahım məhfirir müminə vəl müminat vəl müslüminə vəl müslümat. Əl-əhyəyi minhüm vəl-ənvat bizzahi Muhammedin və alihil-əmzad və vəl-fatihəti məhzun. Bismillahirrahmanirrahim. Sübhane, agil çalınır.